Tarixinin ən böyük fəlakətlərindən birini yaşayan qardaş Türkiyədə yüzlərlə insanın ölümünə və yaralanmasına səbəb olan dağıdıcı zəlzələnin fəsadları aradan qaldırılır. Fəlakət zonasında xilas etmə işləri fasiləsiz davam etdirilir. Təəssüf ki, faciə qurbanlarının sayı hər keçən saat artır. İndi biz dağıdıcı zəlzələnin episentri olan Kahramanmaraşa bağlanırıq. Burada aparılan axtarış xilas etmə işləri haqqında əməkdaşımız Sədaqət Süleyman məlumat verəcək. Sədaqət, hər vaxtınız xeyir. Bu dəqiqələrə vəziyyət necədir? Eşidək sizi. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçıları salamlayırıq. Kahramanmaraşdayıq. Və burada hər kəs zamana qarşı yarışır. Bir tərəfdən axtarış, xilas etmə tədbirləri, əməliyyatları davam etdirilir. Digər tərəfdən isə gələn humanitar yardımın ardı arası kəsilmir. Arxadakı o maşınlar isə Fövqəladə Hallar Nazirliyinə məxsusdur və növbəti olaraq humanitar yardım kervanı artıq növbəti yardım kervanı artıq zəlzələnin episentri Kahramanmaraşa çatdırılıb. Hazırda isə Fövqəladə Hallar Nazirliyinin şöbə rəisi Amil Alcanov buradadır və istərdim ondan daha ətraflı məlumatlar öyrənək. Salam, xoş gördük. Salam. Hansı yardım gətirilib, hansı ləvazimatlar var, istərdik ətraflı danışasınız. Hal-hazır bugün bizim Azərbaycan Respublikası Prezidentinin tapşırığına əsasən növbəti yardım Türkiyə Respublikasının Kahramanmaraş şəhərinə daxil olub və humanitar yardım maşınlarının içində hal-hazır bizim masa var, masadır, çadırlardır, yiyəcək-içəcək qablardır, gətirilib, isti geyimdir, gətirilib və bütün o zərər çəkmiş şəxsiyyətə paylanması üçün hal-hazır işlər aparılır. Çox sağ olun, təşəkkür edirəm ətraflı məlumat üçün. Qeyd etdiyim kimi, Kahramanmaraşda axtarış xilas etmə əməliyyatları da gecə-gündüz fasiləsiz davam etdirilir. Belə, bu saata çatdırmaq istədiyimiz məlumatlar bunlar idi. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik. Sədaqət əməkdaşımız Sədaqət Süleyman Kahramanmaraşda aparılan xilas etmə işlərindən bizə məlumat verdi.